Ermənistan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatındakı tərəfdaşlarından ölkəyə kömək məsələsinin gündəlikdən çıxarılmasını xahiş edib. Belarusun Belta Agentliyinin məlumatına görə təşkilatın baş katibi İmangali Tasmagambetov Belarus Prezidenti Aleksandr Lukaşenko ilə görüşündə bu barədə məlumat verib. O bildirib ki, ötən il Kollektiv Təhlükəsizlik Şurasının noyabr sesiyasının qərarlarının həyata keçirilməsi üzrə qəbul olunmuş tədbirlər planında 34 maddədən yalnız ikisini yerinə yetirmək mümkün olmayıb. Bunlardan biri ATƏT kimi beynəlxalq təşkilatlarla sazişlərin həmin təşkilatların mövqeyi ucbatından yerinə yetirilməməsidir. İkinci məsələ isə Ermənistana yardımla bağlı qərarın tamamlanmaması olub. Erməni tərəfi digər müttəfiqlər kimi bu qərarı dəstəkləsə də sənədə heç bir maraq göstərməyib və yekun mərhələdə ümumiyyətlə bu məsələnin gündəlikdən çıxarılmasını tələb edib. Ermənistan noyabrın 23-də Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Minskdə keçiriləcək görüşündə iştirakdan da imtina edib.